Salam hörmətli izləyicilər, yeni bir mənzil çəkib təqdim edirəm. Xırdalanda yerləşir. Humanitar kollecə, Misir parkına yaxın. İki otaqlı mənzildir. Ümumi sahəsi 60 kvadrat metrdir. Təqdimata başladıq. Mənzilin qonaq otağından burada mənzilin mətbəxi yerləşir. Mətbəxin döşəməsi istipolla təchiz olunub. Mənzil yeni təmirdən çıxıb yaşayış olmayıb. 4 mərtəbəli yeni tikilmiş binanın 4-cü mərtəbəsində yerləşir. Tam yaşayışlı binadır. Qaz, su, işıq fasiləsizdir. Sənədi kupçadır. Bura mənzilin dəhliz hissəsidir. Burada mənzilin giriş qapısı yerləşir. Dəhlizi bir daha təqdim edeyim. Dəhlizin də döşəməsi istipolla təchiz olunub. Burada mənzilin sanitar qovşağı yerləşir. Sanitar qovşağının döşəməsi istipolla təchiz olunub. Bura mənzilin yataq otağıdır. Mənzilin sənədi kupçadır, qiymət açıqlama bölməsində qeyd ediləcək. Ətraflı məlumat əldə etmək istəsəz, qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu günlük bu qədər. Sağ olun.